Sən bu mövsüm Qalatasaray-dan, Fənərdən nə gözləyirsən? Beşiktaşı demirəm indi. Beşiktaşdan heç kim heç nə gözləmir. Qalatasaray azarkeşinə desən, deyər ki, yox, yox. Belə bir söhbət ola bilməz. Qəti yəni. Deyəcək ki, sübut elə. Siz baxışmayın. Qalatasaray, yəni dediyim kimi çempionluq yolunda onsuz da addımlayır da, inamla addımlayır, amma Bu danışsın da. O tərəfə niyə baxırsan? danışmıram. Mən bilirəm, gülür o tərəfə baxır. Başlayaq bizim üçün həftənin ən vacib mövzusu Bilbao Qarabağ maçından. Nə düşünürsən? Nə düşünürsüz? Əslində gözləntilərimi qarşılamadı komandamız, düzün desəm. Həm hücum xəttindəki çatışmazlıqlar, həm də ki yarım müdafiədə Yankoviçin oyuna sonradan girdi, amma hazır deyil hələ də. O müdafiə ilə hücum arasındakı xəttlər arası əlaqəni tam belə deyək, tutuzdura bilmirik. Və burada Atletik də bizi yaxşı analiz etmişdi. Fikrimcə Valverde 90 dəqiqə dayanmadılar, pressing etdilər və həlledici oldu. Yəqin ki Chelsea-nin oyunda əlverişli nəticə qazanarıq. Normalda məsəl üçün Bilbao-la Elche ilə səfər maçında mən baxırdım. Heç olmasa bir dəqiqə birinci hissəsinə baxmışdım. Onlar da yaxşı oynayır. Orada yaxşı oynayır. Elche'nin də bir tərəfdə məsəl üçün bu sezon heç evdə məğlubiyyəti yoxdur açığı. Bir tərəfdə onlar da yaxşı oynadılar, söz yox. Amma məsəl üçün Elche ilə oyundakı Bilbao'ya baxanda, Qarabağla oyundakı Bilbao'ya baxanda hansısa çox açıq görünür ki, yəni onların fikrində Elche ilə oyun yoxdur. Ötən mövsümlə müqayisədə bu mövsüm Atletikdə hansı çatışmazlıq var ki? Şimdi belə baxanda çatışmazlıq deməzdim. Williams qardaşları da keçən kimi oynamır. Onu deyəcəydim. O ola bilər. O ola bilər. Dillər hər halda keçən ilin eyfariyası mı deyək, ya da Çempionlar Liqasında bütün fikrimi eyfariya olduğuna. Bütün fikrimizi deyir hər halda vermişəm Çempionlar Liqasına. Bu mövsüm düşün. Yəni bu mövsüm elə düşün. Çempion yəni də düzü baxmayaq ki, həm Dortmunda 4-1, həm də öz evində Arsenala 2-0 məğlubiyyət heç də yaxşı hal deyil Atletik üçün. Mən başqa cür yanaşmaq istəyirəm bu məsələyə. Bizim azarkeşlər Qarabağı indi bütün azarkeşlərə şamil eləmirəm əlbəttə ki, həddindən artıq çox fanatik olan azarkeşlər. Səncə yüklənmə var idi? Qarabağın bu məğlubiyyətindən heç cür barışa bilmirlər. Yəni insanlar unudurlar ki, oynadıkları rəqib İspaniyanın deyərdim ki, 3-cü ən böyük klubudur. Heç vaxt Premieradan aşağı düşməyiblər. Düşməyən 3 komandadan biri. 8 dəfə çempionluqları var. Avrokuboklarda uğurlu nəticələr, Avrokubok çempionluğu, Avropa Liqasında finalı gördülər. Avroliqanın finalı. Yəni komanda möhtəşəm San Mamés və möhtəşəm Azarkeşlər. O stadion qıpqırmızı alışıb yanır. Yəni hətta orada qol vurmaq birinci dəqiqədə belə böyük üstünlükdür. Yəni sən Qarabağ klubunun azarkeşisən və sənin rəqibin Atletik Bilbao'dur. Razıyam. Bu oyunda sən məğlubiyyəti qəbul etməlisən. Hansı halda qəbul etməyə bilərsən? Sənin komandan çox möhtəşəm oynar. Bir sual verə bilərəm sənə? Oyundan əvvəl qəbul etməlisən, yoxsa oyun bitəndən sonra? Məğlubiyyəti. Əlbəttə ki, oyun bitəndən sonra qəbul etməlisən. Bildim. Bəs bəlkə komanda oyundan əvvəl məğlubiyyətlə razılaşmışdı. Oyun bitib. Qarabağ faktiki olaraq meydanda Bilbao'ya uduzub, məğlub olub. Yəni argument yoxdur ki, sən deyəsən ki, Qarabağ bu oyunda qələbəyə layiqdir. Qurban Qurbanovun özü belə oyun sonrası mətbuat konfransında dedi ki, biz məğlubiyyətə layiq idik. Çünki komanda yəni Bilbao'dur da, yəni burada təəccüblənəcək bir şey yoxdur. Qarabağ kimi komandanın Bilbao'ya məğlub olmağında təəccüblənəcək heç bir şey yoxdur. 3 gol buraxmağında heç bir şey yoxdur. Hətta daha çox da ola bilərdi. Deməzdim, yəni 3-dən daha çox buraxacaq səviyyədə də oynamadı. Amma ki, xal qazanacaq, qalib gələcək səviyyədə oynamadı. Hakim Qarabağın haqqına girdi. Hakim Qarabağın haqqına girmədi. Qarabağ özü oynamadı bəlkə də. Ya da Qarabağın bütün pas verə biləcəyi yerləri bağlayırdı. Yox, Mateus analiz eləmiş epizodunda məsələ nədir? Əldə arqument var ki, penalti epizodu. Birinci növbədə onu deyirəm ki, yəni orada qəti olaraq penalti yox idi. Mən də elə fikirləşirəm. O epizod penalti deyildi. Futbolçu, müdafiəçi ilk topa toxunursa
və məqsədi həqiqətən də topa toxunmaqdır. Məqsədi topa toxunmaq olmasa belə, yenə də ilk topa toxunursa, sonra açıq-aşkar görünür ki, adam ilk ayağı heç topa dəyir də. Yəni cüzi dəysə də topa dəyir. Orda penalti yoxdur. Deyək ki, var. Deyək ki, Qarabağa penalti təyin olunmadı, haqqına girildi. Girildisə də yenə də Qarabağ qələbə, yəni xal alacağı ilə bağlı garanti əldə tutulacaq bir məqam yoxdur. Çünki komanda futbol oynamadı. Oynaya bilmədi. Oynamadı deməyim, öz istədikləri kimi oynaya bilmədilər. Yankoviç formada deyil. Komandada mərkəz hücumçusu anlayışı yoxdur. Ümumiyyətlə hücumçu var ki. Yoxdur da, yəni. Yoxdur, anlayışı. Bir dənə varsa o da cinahda oynatdı, sağ cinahda oynatdı. Camilo Duran'dı, o da wingerdi. Nərimanın əsas mövqeyi wingerdi. İndi Nərimanı mərkəzdə oynatdı. Camilo Duran da bir oyun Benfica ilə oyunda yaxşı oynayıb, açıq deyək. Yaxşı Bir oynayıb, qol, bir assist edib. Yaxşı oynayıb deyərdim. Yəni qol vurdu. Yaxşı gol vurmasaydı o oyunda. Asisti vardı bir dənə onun. Gol olmasaydı. Andrade assist. Bildim, asisti də qoyaq kənara. Nəticəsi olmasaydı. Sən deyə bilərdin ki, o oyunda. Əlbəttə ki, deməyəcəkdi, çünki nəticə verir. Benfica-ya udsaydıq, oyun olaraq deyirəm. Ola bilər hücumçu gol vura bilmir, qapıçı topu qaytara bilər, top direyə dəyə bilər. Bu oyunçunun yaxşı oynamaması demək deyil ki. Bir qapıçı bir gün 5 gol buraxırsa, sabah clean sheet eləyir bütün oyunlarda. Yəni bu qapıçının yaxşı pis oynadığını göstərmir. Amma belə bir şey var ki, fikrimcə. Amma belə bir şey var ki, yəni Camilo Duran'ı sırf Benfica ilə oyundan söhbət gedirsə əgər, yəni ön plana çıxaracağı vəziyyət təbii ki, məsələn o assist və yaxud o qolu vuran epizodda vaxtında orada olmağı idi. Yox, dediyim məsəl üçün, nə demək istəyirsən? Hücumçu tipi olaraq, fiziki fiziki olaraq. O hücumçular ola bilər. Yəni Qarabağın Çempionlar Liqasında ümid bağladığı hücumçudur. Amma Nərimandan yaxşıdır. Demək bu oyunçu amma Nərimandan yaxşıdır. Elə bir ki, sıfırdan üstündür sadəcə. Yəni də o da vardı. Yəni o olmasaydı mən məsələn Camilo Duran'la necə deyirlər? Səsini al, səsini. Necə deyirlər? Mən Camilo Duran'la məsələn Nərimanı deyəndə məsələn ikisi də eyni şey deyil mənim gözümdə. Nərimandan bir baş üstündür deyək. Camilo Duran bəli, Nərimandan üstündür və adam yüksək istedad olmasa da əziyyət çəkir. Yəni konkret olaraq oynamağa çalışır, nəsə eləməyə çalışır. Yəni bu faktı ortadadır. Benfica ilə oyunda da nəticəsində görürük. Və ən azından həm də ən əsası daha doğrusu ən azı yox, ən əsası da acdır. Yəni qol vurmağı mı deyim, ya da nə bilim, fəal iştirak eləməyə acdır, nə bilim, qələbəyə acdır. Nəriman qədər deyil də, yəni mən sözümün canı odur. Ay sağ ol da. Portuqaliya ikinci amma Nəriman məsələn biz baxırıq məsələn Bilbao-la oyunda fikir verdin sən. Qarabağ məsələn tutaq ki, ikinci hissədə nəsə hücuma çıxır, birinci hissədə də var idi, bir-iki dənə epizod. Top məsələn cəmi meydançasında aşır. Top deyəsən Camilo Duran'a mı çatmır, nə çatmır? Axır top yerə düşür. Boşdur da top, düzdürmü? Nəriman 90 dəqiqə oynamamısan, ya nə bilim 60 dəqiqə oynamamısan da, məsələn atıram 35-ci dəqiqədə sən niyə ləhləyirsən? Niyə topa qaçmırsan? Və yaxud niyə savaşmırsan? O necə deyim? Niyə alışıb yanmırsan ki, o topa mən çatmalıyam? Qapıcıdan birinci çatmalı. Camilo Duran alışıb yanır. Aysa. Sən indi Camilo Duran, Nərimanı çıxart, Camilo Duranı oynat. Camilo Duran sənin üçün ən azından bir dənə assist edib oradan yenə qol vuracaqdıq. Hətta Qarabağın bəlkə də deyərdim ən istedadsız futbolçusu Addaydı. O belə nəsə eləmək üçün alışıb. Allah haqqı da, yəni dəli oldu. Aday ötən mövsümlə müqayisədə çox artırıb. O o sözsüz. Çox yaxşı inkişaf edir. Orada Qurbanovanın toxunuşu var Addaya. Bütün futbolçular onsuz elədi. Yox, Addayın misal gətir. Nəriman əsasına. Onda tutmur deyəsən. Yox. Heç cür tutmur. Və hətta Qarabağın əsas fiqurlarından biri Kevin Medina belə biabırçı səhvlər edir. Mən heç ondan mən Bəhluldan gözləyərdim. Kevindən gözləməzdim həqiqi. Bəhlul bu mövsüm çox yaxşı. Sizcə komandada bir növ qazanılan 2 qələbədən sonra rahatlaşma var idi yoxsa? Yox, qətiyyən deməzdim. San Mamesdə oynayır, nə gözləyirsən? Yox, indi sən burada deyəsən ki, Barselona belə sən deyəsən ki, Benfica stadionda da oynayırdı falan, nə bilim, nə o ilk oyunu idi. Deməyi unutmuşam. Deməyi unutmuşam. Üzr istəyirəm. De. Atletik Bilbao ilk 2 oyunda məğlub olmuş komandadır. Xala ehtiyacı. Bayaq mən də onu dedim, Arsenal. Yaxşı, onlar kimlə oynamış komanda? Arsenal və Dortmundla və Arsenalla. Dedin ki, normal bir şeydir uduzmaq. Onlar üçün də normal bir şeydir.
acıdır, qələbəyə acıdır. Bilirəm, Hala başa ehtiyacı düşürəm. var. Yəni komandanın, yəni Qarabağın O bizim yanaşmanı dəyişənməz axı. Əlbəttə dəyişərlər. Qarabağın 0 xalı olan Bilbaoya 3-cü oyunda məğlub olmağı, yəni qəbul etmək lazımdır bunu. Bu qədər fanatizmə ehtiyac yoxdur, onu demək istəyirəm. Yəni Qarabağ onsuz da məğlub olacaq. Çempionlar Liqasında oynayır. Tarixində ikinci dəfədir və heç vaxt bu mövsümə qədər əvvəlki turnirdə qələbəsi yox idi. İki dənə ilk qələbəsini bu Çempionlar Liqasında qazanmış klub 3-cü oyununda 6 xalla gedir, San Mamesdə Bilbao 3-1 məğlub olur. Yəni bunu qəbul etmək lazım. Sadəcə qəbul etmək lazımdır. Növbəti oyunlara hazırlaşmaq lazım. Əlbəttə. Sən Chelsea-nin oyuna nə gözləyirsən? Chelsea-yə görüşdə. Chelsea-nin formada olmadığını nəzərə alsaq, oyun da yəni Chelsea baxımından desək, səfərdə olduğunu nəzərə alsaq, yəni Qarabağ məncə hal alma ehtimalı var. Demirəm 100% qələbə qazanacaq, amma ki hal ala bilər. O da qurban. Həm də Chelsea-nin o dönüş nöqtəsi də ola bilər nə baxımdan. Bəlkə də məğlub olub, xal itirib Mariskaya göndəriləcək. O da var, hə, çox böyük. Əslində Chelsea Sunderland-də də məğlub oldu. İndi Tottenham-la oynayacaqlar. Yəni bugünkü günümüzdə yəni Sunderland bəlkə də heç oyuna Qarabağın oyuna Chelsea Mariska çıxartmayacaq o da. Yox, düşünmürəm. Çünki açıqlama vermişdilər ki, biz çox elə açıqlama Mariska ilə yola davam eləyəcəyik. Mariska da yəqin ki, hələ ki atası ilə balıq tutmağa getməyəcək. Atasının köməkçiyə ehtiyacı var. O məncə o gəlib mətbuat konfransında məsləhət verməkdənsə oyunçulara ki, siz gedib balıq tutmursunuz, gedə saat 2-dən 10-a qədər. Mənim atamın 75 yaşı var, o balıq tutur. Məncə komandaya diqqət ayırsa daha yaxşı olar. Bəlkə gəlsin atası ilə bir yerdə Xəzər dənizində balıq tutsun. Yavaş-yavaş deyəsən Chelsea futbolçuları o dediyi sözlərə görə onu göndərəcəklər ki, atası az işləsin. Bəlkə Qarabağ uduzsunlar, elə göndərəsinlər. Yox, inanmıram Qarabağ uduzar. Çünki mən də heç inanmıram. Bu arada linç gələ bilər. Heyəti çox rotasiyalı heyət var. Fikir vermisənsə, çempionatdakı heyət Çempionlar Liqasında oynamır o heyət. Chelsea artıq biznes kluba çevrilib. Yəni orada oyunçu istehsalı gedir. Komandanın 60-dan çox oyunçusu var. İndi onu deyəcəm, Chelsea-də tam dəqiq deyim 65 futbolçu var. Onlar 65 futbolçu. Dilə saxlayırlar. Necə saxlaya bilmirlər. Məqsəd nədir orada? Biznes başqa. Təbii ki, başqa açıqlaması ola bilməz ki. Çempionlar Liqasında, ümumiyyətlə Çempionlar Liqası mənə görə bu mövsüm ən maraqlı klublarından biri Eintracht Frankfurtdur. 5-1 hamısı. Peşman oldular 5-dən vurmağa Qalatasaraya. Ondan sonra Galatasaray, Liverpool və kifayət qədər ciddi rəqib olan Bodonu belə məğlub etdi. Mən Bodo Glimtdən bu oyunu gözləməzdim həqiqətən. Komanda çox aciz idi. Tottenham'ın oyununda belə bu qədər zəif təsir mən belə bir şey deyim də. Bəlkə də evdə oynamırdılar, o komanda evdə yaxşı oynayır. Mən belə bir şey deyim də. Zarafatsız həqiqətən bəlkə də bir çoxları mənim fikrimlə razılaşmaz. Yəni Bodonun bu cür oynamasının əsas səbəbi necə ki bunu biz Liverpoolda gördük ya. Necə ki biz bunu Liverpoolda gördük. Ayda hardan başladın söhbət? Bodonun məğlubiyyət səbəbi. Hə, Bodo Glimtin məğlubiyyət səbəbi mən bir dənə deyim özlüyümdə yəni ən azından. Bəlkə bir çoxları razılaşmaz bu fikrimlə. Amma biz bunu Liverpoolla oyunda da gördük. Azarkeş hər şeyi həll edə bilər orada. Yəni sadəcə futbolçu ilə iş qurtarmır. Yəni nə bilim bir dənə Victor Osimhen ilə iş qurtarmır. Ona da bəlli bir faiz iş düşürür, söhbət ondan. Osimhen pis amma yəni yox, onu getmə. Sən söhbət hardan tutdun? Mən onu deməyə çalışmıram əzizim. Yəni Osimhenə də bir növ stimul verən elə məsələn o futbolçulara o stimulu, o oynama eşqini, həvəsini, o alovu verən o hə azarkeş. Təbii ki, o orası bəlli məsələdir. Bodo Glimt o təzyiqə dözə bilmədi. Zaten Bodonun özünə də o stimul verən azarkeş. Mən də onu deyim ki, həm də o qədər fit zat səsləndirir, o qədər desibel çox yüksək idi ki, Bodo Glimtin baş məşqçisi də qulaq tıxacını taxırdı ki, mən düzə bilmirəm artıq bu səslərə. Hə. Bəlkə də sosial mediada bunu görənlər vardı. Bir şey deyim. İkisində. O səs süni səs idi. Deyirsən. Süni səsi idi. Doğrudan. İndiyə qədər Türkiyədə ən yüksək desibel rekordu Beşiktaşdadır. 132 desibel həm də həmin stadion İnönü idi. O stadion açıq idi, qapalı da deyildi. Amma o açıq stadionda Liverpoolla görüşdə 132 desibeli yüksəltmişlər səs. Azərkeş. Böyük bir fəxarətlə onu bildirdik. Bəli, mən o cavab qarşılaşmasına da gedəyəm. Fəxarətlə deməyə razıyam. Cavab qarşılaşmasında istəsən danışaq yoxsa? Yox, ehtiyac yox. Danışma. Sinan Engin sərf eləmə. Danışmamışdı heç. Sərf eləmə. Ay. Qalatasaray nə məğlubiyyəti olubdu? Qalatasaray məğlubiyyəti olub.
Qalatasaray kimə Böyük məğlubiyyəti var? hesabla. Qalatasaray ilə bu mövsüm Frankfurta 5-1 uduzdu. İndi hədə indi heç də. Olub Qalatasarayda daha çox. Hətta son daha çox nə məndə? 5 qolun içində Davinson Sanchez sağ olsun. Böyük hesablı məğlubiyyətlər çox olub Qalatasarayda. Arsenala böyük hesablı məğlub olub, Bavariyaya böyük hesablı məğlub dəfələrlə. Bu il top klublardan Çempionlar Liqasında kimi favorit görürsən? Top komandalardan. Mən yenə də Paris Saint-Germain. Yəni bir nömrə Çox falan. oturmuş. Bavariya da çox yaxşı performans sərgiləyir, amma ki deməzdim. Hələ o finala qədər getməz o. Qapalı qutudur. Oradan nə çıxacağı bilinmir. Mən sanmıram. Sanmıram o finala qədər getsin. Paris çox. Paris Bəs Arsenal çox güclü. Arsenalın Çempionlar Liqası təcrübəsi o deyil sadəcə. bir şey deyim. Arsenalda sanki hər mövsüm nəyəsə ümid edirlər. O gözlədikləri şey heç vaxt bu mövsüm bəhanəyə yer yoxdur sadəcə. Artıq Mikel Arteta'nın da artıq məsələn bu il nəsə əldə eləməsə o qovulacaq. Çünki rəhbərlik hər şey yox, deyir. İnanmıram qovula. Mən də inanmıram əslində, prosta yəni sadəcə olaraq ya da eşitdiyimə görə ya mən indi medianın yalançısıyam. Orada deyilənə görə deyir ki, rəhbərlik Mikel Arteta'ya deyir ki, sən nə istəsən mən onu alacağam. Yetər ki, çempion eləyə bilməsən, nəsə bir nailiyyət əldə eləyə bilməsən, mən səni qovacağam. Məncə bu belə bir söhbət var. Bu mövsüm Premyer Liqada çempionluğa ən ideal namizəd elə Arsenal özüdür. Mən də zənn edirəm. Və məncə Arsenal da çempion olacaq, amma Çempionlar Liqası çempion olmaq üçün məncə biraz daha. Yox, mən söhbət Çempionlar Liqası çempionluğundan getmirdim. Mənim sözüm ona deyildi. Premyer Liqaya idi, bəli. Yaxşı. Washington çempion olmasa Mikel Arteta deyir ki, daha sonra rəhbərlik deyir Mikel Arteta kitləyəcəksən sən. Mən zənn eləmirəm. Yəni çünki mənim izlədiyim futbol izləməyə başlayandan bu yana, yəni gördüyüm ən mənalı futbol oynayan Wenger'in Arsenalından belə hətta. Çünki mən futbola başlamışam 2006-2007 mövsümündə. Elə mən də həmin illərdə. Onda da Arsenal artıq yox idi demək olar ki. Hə, vallahi. Hə. Ondan bu yana ən mənalı, ən nəticə verən komandanı Arteta qurub və illərlə işləyə biləcək potensialda biridir. Sadəcə bu mövsüm çempion olmaq üçün bəhanəsi yoxdur. Məsələn, ötən mövsüm zədələr səhv eləmirəmsə, bir də mərkəz hücumçusunun olmamağı hardasa bəhanə idi. Ötən mövsümlərdən söhbət gedir, amma bu mövsüm artıq Gökeriş kimi bir mərkəz hücumçusu var. Düzdür, hələ gözlənilən. Mən də onu deyəcəydim ki, verəmir. Yox, o gözlənilən deyil mənim fikrimcə. Gökerişin səviyyəsi odur. Sadəcə o Portuqaliya çempionatındakı oyunçulara, müdafiəçilərə, qapıçılara qarşı oynayanda özünü rahat, güclü hiss eləyirdi. Çünki o müdafiəçilər o səviyyədə deyildi. Sən gəlib burada oynayırsan Manchester City ilə, sənin qarşındakı müdafiəçilər, qapıçılar üst səviyyədədir, yarım müdafiəçi üst səviyyədədir və bu şeylə sanki ilk dəfə belə bir şey görsən, təzyiqə düşürsən, alınmayacaq, normal bir şey. Bu şey də var. Sportingdən əvvəl də amma İngiltərə liqasında oynamışdı, alınmamışdı. Bu şey var ki, Brightonda Portuqaliyadan gələn mərkəz hücumçular həqiqətən İngiltərə Premyer Liqasında tuzdura bilmir çox. Məsələn, ən sonuncu ağlıma gələn Darwin Núñez. Benfica'dan gələn. Benfica'da o oyunçuya elə bir münasibət göstərdilər ki, sanki gələcəyin Cavani'si olacaq, amma əvəz eləmədi. Joe Felix də elədi əslində bir tərəfdən də Chelsea-yə getmişdi. Eynilə. O da alındıra bilmədi. Yadıma düşdü yəni. Amma Gökerişdən məncə Gökeriş bir müddətdən sonra başlayacaq. Elə düşünürəm. Bilmirəm, bəlkə də səhv eləyə bilərəm, yanıla da bilərəm. Bir xeyli də yaşı var onun. Məsələn, 27 yaşı var. Gökeriş normaldır da məşə sümsünə görə. Belə Arsenalın heç bir bu mövsüm Çempionlar Liqasından söhbət edirəm. Premyer Liqada çempion olmaq üçün heç bir bəhanəsi artıq ola bilməz. Ki komanda toplu şəkildə zədələnməyə getməsə. Bütün mövsümlərdə Arsenalın baş ağrısı olur o xroniki zədələr. Keçən sezonda biz gördük. Xroniki zədələr. William Saliba, 9 nömrəsiz oynayırdı. Ödegaard. 9 nömrəsiz oynayırdı. Verdilər dayağı müdafiəçisinin mərkəz hücumçusu kimi oynatdılar. Kai Havertz də yox idi. Orada fikir vermisən, komandanın bəlkə 50% Mikel Merino. Yalançı hücumçu kimi oynayır. Hər oyun 1-2 gol vurur. Milli heyətində belə 2 gol vurur hər dəfə. Elə Arsenalda bişdi və necə deyirlər, bəhrəsini də elə milli yığmada gördü. Çox qəşəng oynadı həqiqətən. Qol qatqısı da idi. Sizcə Paris bu mövsüm arda-arda 2-ci Çempionlar Liqasını qazanar? Qazanmaq deməzdim, bəlkə finala yaxınlaşar. Çempionatdakı oyunlara fikir vermisənsə, Paris Saint-Germain müdafiəsində problem var. Strasburgla oyun. Strasburgla görüşdə 3-3. Ondan əvvəl Lille-lə oynadı. Hələ 3-1-dən qaytardı 3-3. Aha. Əlavə olaraq deyirəm, qəti olaraq Paris Saint-Germainin çempionat oyunlarından Çempionlar Liqası oyununu bir səviyyə qoymağı qəbul edə bilmirəm. Çünki Fransa liqası
belə deyim də, Qarabağ liqada Turanla oynayır, elə olur məğlub olur. Məsələn, Zirəyə məsələn deyirəm, məğlub olur. Keçən il də Qarabağ istəsə, yəni tam gücünü qoysa, Zirəyə də, Turana da istəsə 5 dənə qol vurar. azı 5 dənə. Bir şey, Amma gücünü sərf bir fikir eləmir. bildirdim Hər mövsüm Paris Saint-Germain bu mövsüm Çempionlar Liqasında kimlərin oynayıb? Evdə Atalanta, səfərdə adamlar heç yaxşı vəziyyətdə olmayan Bayer Leverkusen. Barcelona oynayır. Barcelona zədəsi o qədər idi ki, həmin oyunda Parisin də özü Şezni gəlmişdi. Parisin özü də zədə. Şesni keçən sezon Parisin desəm o heyətində rotasiya var axı. Heyətdə aparıcı futbolçu Düzdür, sayı daha Osman çoxdur. Dembele falan Ehtiyatda daha zədəli çox idi. oyuncu Düz var. deyir. Dembele zədəli idi. Zədəli idi. Olsun. Desire Doué də Olsun. zədəli Zədəli idi. idi. Joao Neves zədəli idi. Zədəli. Barselonaya daha çox təsir eləyir zədə. Sayı az idi amma Barcelona daha çox kimi təsir eləyir. klub öz evində, yəni Özdə bir yenə sıfırdan deyirəm, düzdür. ikinci heyətlə oynamırsa, məncə onu zədəni tam olaraq bəhanə eləməməlidir. Barselona çıxaq yaxşı. Yəni, Leverkusen, qarşındakı- Atalanta çox qarşındakı- zəif. qarşı- Leverkusen ayda. Kaş. Qarşındakı klub da zədə ilə çıxıb da meydana. Bilirəm, dediyim o deyil. Bu zədə Barselonaya daha çoxdur. Bu gün Chelsea-nin heyətində zədəli futbolçu olsa, bəlkə də təsir eləməyəcək. Çünki Hə, çox çünki oyunçu çox var. heyətdə. alternativ var, Alternativ sağ ol. çoxdur. Amma Barselonada Rafinha zədəlidir. Rafinha Rafinha yerinə kim kim oynadacam oynayır? orada El Clasico-da. Kim Amma oynayır? Chelsea Maresca belə bir şey olsa əgər Chelsea-də elə bir şey düşünməz heç vaxt ki, mən kim oynadacam, həm də fikir vermisənsə Chelsea hər oyuna bir heyətlə çıxır. Rafinha yoxdur, Rashford oynayır. Rashford oynayacaq. Okay. Rashford mövsüm çox yaxşı formadadır. Yaxşı. Mən nümunə olaraq göstərirəm. Nisbi dediyim bir şey nisbi fikirdir. Mən Tək Rafinha-nı demirəm. Mən demirəm Barselonanın zədələri olmasaydı da heç nə dəyişməyəcəkdi. Elə də demirəm. Bəlkə qələbə qazanır. Amma ki Barselona ilə Paris Saint-Germain-in qarşılaşmasında mənim gördüyüm qədərilə Paris yenə Barselonanı sildi meydandan. Düz Barselonada epizodlar oldu, amma Parislilər qədər effektiv deyillər bəli, onda. bəli. Yaxşı, Barselona indi əzəli rəqəb, o rəqabət məncə biraz aşağı düşüb. Barsa Real rəqabəti. Təxminən 10 il əvvəl daha yaxşı bir Bəli. formadaydı hər ikisi. Amma indi nə Real Madrid qəbul etmək lazımdır, nə Real o Realdır, nə Bəli. Barselona o Barselona deyil. Bəlkə də gözümüz öyrəşmişdi. Sən nə gözləyirsən Barsa Real rəqabətindən gələcəkdə? Növbəti 2-3 il ərzində. Yeni transferləri, yeni klubda gedən yenilənmələri nəzərə alsaq, Hər iki tərəfdə. bəli, hər iki tərəfdə. Yəni kifayət qədər rəqabət mühiti yaranma ehtimalı var. Baş məşqçi Xabi Alonso yeni gənc mütəxəssisdir. Flick'in uzun düz yaşlı olsa da uzun illər ərzində klub məşqçiliyi yoxdur. Yəni adamın bir dənə Bavariya ilə sonra indi Barselona. Lövün köməkçisi idi, ondan Lövün sonra köməkçisi olub. Araya Yəni- elə Almaniya millisində baş məşqçi idi. Flick qalsa və Xavi də qalsa mükəmməl bir rəqabət ortalığa çıxa bilər. Yəni mümkündür. Çünki bir məsələ var ki, bunun üçün mütləq şəkildə Mbappéyə olacaq. Köməkçi lazım. Vinicius biraz köməkçi yox. Bilməz Rəqib olacaq Hə, elə mərkəz deyirsən. forvard lazımdır. Orada da çətin məsələdir. Orada hələ ki heç kim. Çünki Barselona maddi baxımından möhtəşəm transfer eləmək Biraz çətindir. yoxdur hal-hazırda. Bir Gücü lüksü yoxdur, gücü bəli, bəli. Amma məsələn Yamal yenə Yamal asıb kəsəcəm. Yamal wingerdir və açıq deyim Yamaldan bir Mbappé performansı gözləmirəm. Qol və nəticə. Hal-hazırda başı çox işlərə qarşı Yamalın. Bəlkə də futbol axırıncı düşündüyü. Məncə o batacaq. Yamal batacaq. Mən Nikola, də tək elə batmaz fikirləşirəm. Tək batmasın. O cür istedadı bir futbol Heyf eləyəcək. futbol azarkeş kimi mən izləmək, yəni baxmayaraq. Təbii ki, hər kəs üçün maraqlıdır. Biz çoxlar onsuz da deyir ki, ikinci Neymar. Həddindən artıq çox talantlı futbolçudur, çox talantlı futbolçudur. Onu məsələn böyük turnirlərdə, Çempionlar Liqasında, Dünya çempionatında, Avropa çempionatında Göz görmək, oxşur, bəli, zövq verir adama. Yəni bunu etiraf etmək lazımdır. Amma ki, xarakterinə görə belə baxıram ki, çox getməyəcək yəni. Hə, meydandan Həm də komanda üçün istənilən komandada elə bir oyunçunun olmağı bir PR kimi də istifadə olunur, figur kimi ki, Barselona azarkeşi olmasa da hamı onun oyununa baxmaq istəyir. Necə ki Messiyə görə Barsaya baxırdılar. Heç futbolla əlaqəsi olmayan adamlar Ronaldonu belə tanıyırdılar və Realda oynadığını bilirdilər. O hər bir komandaya elə bir oyunçu lazımdır tanınmaq üçün. Əlbəttə.
Məsələn, rəqabət 10 il bundan əvvəlin El Clasico rəqabəti ilə indini müqayisə eləsək, əlbəttə ki 10 il bundan əvvəlin bir nömrəli səbəbi Messi Ronaldo oldu. Ən əsas, ən əldə tutulacaq səbəb Messi Ronaldo idi. Adamlar zədələnmirdi. Diqqət edirsiniz. Ronaldo və Messi indiyə qədər xatırlamıram ki, bir aylıq zədə müddəti. Mən də elə bir şey. Messi var idi. Uzun Maksimum müddətli zədə müddəti var idi. Hətta Ronaldo da zədələnmişdi, Gareth Bale onu əvəz elədi. çox olmuydu. Yox da dəhşət olmurdu. Bir gözlə görüləcək qədər olmurdu. Hətta deyirsən xatırlayırsa bir dəfə. Xatırlayır da. İndi hal-hazırda o cür futbolçular yoxdur. Mbappe var. Haaland Barselonaya gəlsə Haaland var. O da zədələnmir. O da puluna görə tuzdurar o Barselonada yoxsa. Bəli. Haaland. Əsl Barselona. Amma Haalandı da 9.5 illik Haalandı müqavilə oynatmaq imzalayıb. üçün belə deyim də, sən Haalandı təmin onu deyirəm ki, təmin edə. Məsələn, Yamal batmasa təmin eləyəcək. Yamal məncə təmin etməkdən çox o özü Başlıq bitirir. Özü bitirir də. O təmin edən tip deyil. Məsələn, De Bruyne tipli oyunçu lazımdır ki, Barselonada. Pedri var da. Səncə Pedri De Bruyne ilə müqayisə olunacaq səviyyədədir? Məncə İndi olmasa da gələcəkdə ola bilər, niyə də yox. o ağılda. Məsələn, Toni Kroos kimi Yox, Pedri. sanki meydana kənardan baxır. Pedri mən əvvəllər bəyənmirdim, bunu deyim. Əvvəllər həqiqətən də məsələn Pedrinin ən böyük PR-ı Real 2022 çempionluğunda Real Madrid formasının şəkli var. olsun. Real Madridin Real. Çempionlar Liqası çempionu olduğu mövsüm Pedrinin ən böyük PR-ı getdi. Hansı ki klub Avroliqada oynayırdı. Həmin mövsüm Pedrini qəti olaraq bəyənmirdim. Çünki lazımsız səviyyədə reklamı gedirdi. Nəyə görə? Çox oyun oynayıb. Başqa heç bir şey yox idi. Yəni fövqəladə heç bir şey yox idi. Həmin mövsüm Vinicius Junior möhtəşəm performans sergiləyib Benzema ilə bərabər ki, gənclərdən söhbət edirəm də. İndi Benzema ora qatmıram. Viniciusun PR-ı getmirdi. Çünki adam Braziliyalıda xarakterik söhbətlər filan. Amma bu mövsüm, ötən mövsüm və bu mövsümki Pedri, bu mövsüm biraz o deyil, amma ki ötən mövsümki Pedri çox möhtəşəm. Yəni adam sanki Iniesta'nın ruhunu daşıyırdı. Baya mən onu demək istəyirəm, dedim indi birdən linçləyirsiniz. Həqiqətən mən düzü heç nəinki bizə, hətta bir çoxları da, bir çox Barselona, nəinki Barselona, hətta bir sıra futbol azarkeşləri də Pedrini Iniesta ilə müqayisə eləyir bəzi epizodlarda. Məncə də haqqı da var yəni. Mən də onu fikirləşirəm açıq. Amma Vinicius məncə o lazımı hörmətə heç vaxt görməyib Real Madriddən və yaxın müddətdə də məncə Real tərk eləyəcək. Qışda deyirlər gedəcək. Hə, çünki heç vaxt o komandanın əsas fiquru idi, bir dövr var ki, Çempionlar Liqası keçən sezon məsələn Dortmundla qələbəyə qədərki dövrdə City-nin oyundakı hərəkəti Fernandinho necə keçmişdi o bir hərəkətinə. Komanda bu oyunçuya nə azarkeş, nə komanda heç vaxt sahib çıxmayıb. Valencia'nın oyunda ona banan falan atmışdılar. İlkçi hərəkətlər. Onda belə bu azarkeş ona sahib çıxmadı. O bir komandada vacib oyunçulardan bir biridir. İndi də Mbappe'nin kölgəsində qalır. Mən Viniciusu bir oyunçu kimi çox bəyənirəm normal olaraq. Yəni Realın əsas fiquru idi bir vaxta qədər. İndi Mbappe onu açıq-aşkar üstələyib. Reala həddindən çox faydası dəyib. Yəni adam 2 dəfə Çempionlar Liqası çempionu olub, möhtəşəm qollar, assistlər filan. Xarakteri o deyil. Bir dənə misal gətirəcəm. Mən məsələn Viniciusu başa düşürəm. Bir insan olaraq başa düşürəm. Bəzi uşaqlıqlarını da keçə bilirəm. Məsələn, mən keçə bilirəm. Mən onu o cür xarakterdə qəbul etmişəm. Yəni o edəcəyi hər bir nüans mənim üçün qəbuldur. Amma özümdə bir dənə sual verirəm. Nəyə görə banan heç vaxt N'Golo Kanteyə atılmayıb? Maraqlı sual. Cavabı səndə. Bu retorik sual idi, yəni gözün verəcək. Yəni adamın xarakterinə görə. Olar. Futbol tarixində ən çox sevilən futbolçulardan biri N'Golo Kantedir. Vinicius o qədərmi dik başdı? Çox dik başdı. Çox. Dik başdı. Sən onu görmürsən. Fikir vermirəm. Necə? Ya məsələn, bax bir dənə misal gətirim sənə. Mən Viniciusu harda gözdən çıxartmışam. O düzəlməyəcəyindən bağlı. Ümid edirəm düzələr. Razılaşmısan ki? Biraz mümkünsüzdür. Düzəlməyəcək çünki Braziliyalıdır və Braziliyalılar düzəlmir. Kimi çox talantlı şəxsiyyət olaraq çox talantlı. Həm nizam intizamlı futbolçu. Yəni Almandır, yəni çox Almanlar onsuz da disiplinli adamlar. Bir epizod var idi. Bəlkə də orada Kimmich də biraz qıcıq edici hərəkət edib, bilmirəm. Yəni Vinicius qələbə qazanır, gəlir topu verir, Kimmich götürmək istəyir, topu atır kənara yəni. Kimmich bunu etməz, yəni. Onu etmək olar kimə? Neymara.
məsələn. Uzağa hə, yəni. Hə. Heç onu da eləməz deyər ki, mənim yerlim Xarakterimə nəyimə görə. lazım. Amma ki kimi futbolçuya bunu etməzsən. İndi Vinicius hər kəslə dava eləmirdi. Məsələn, rəqabət apardığı futbolçular arasında qarşılaşdığı rəqiblər arasında məsələn xatırlayıram Kyle Walker. Çox aralarında çox möhtəşəm bir münasibət var idi. Və o Walkerin böyüklüyü idi. Şaşdın necə fikrim izah edirəm. Walker məsələn bir şəxsiyyət olaraq yetişmiş bir şəxs. Əslində Walker Vinicius özü də çox aggressiv yaxşı idi. futbolçudur. Onlar aqressiv ola da, yəni necə mehriban idi. Yəni ona rəğmən. Amma hər kəs Walker deyil axı. Ayağını yorğanına görə uzatmaq. Sən Real Madrid kimi bir klubda çıxış edirsən. Sənin də bütün oyunlarda sənin bütün rəqiblərin səni məğlub etmək üçün meydana çıxır. Çünki Real Madridi məğlub etmək futbol üçün, yəni rəqib komandadan söhbət gedir. Yəni çox böyük bir şeydir. Yəni bunu etiraf eləyək. Elə belə Çempionlar Liqasının Hə. çempionu artıq yəni Real Və Madrid. diqqət edirsənsə bütün orta və aşağı tipli komandalar, səviyyədə olan komandalar Realla oynasa sanki son oyunmuş kimi döyüşmək. Məsələn əvvəllər CSKA Moskva vardı, Şaxtar vardı. Onlar Bəli. necə məğlub elirdi, necə sevinirdilər Bəli. məsələn. Bəli. Necə fərəhlə. Sən Real Madriddə oynayırsan və çox uğurlu bir karyeran var. Yəni bu karyeran 24-25 yaşın var. Bundan sonra 10 il belə bu karyeranı davam etdirə bilərsən. Ən az 3 və 4 Çempionlar Liqası daha qazana bilərsən. Gedib dünya çempionu ola bilərsən. Amma sənin xarakterin səni biraz geri atır. Ümid edirəm düzələr. Mən Vinicius'un düzəlməyini həqiqətən çox istəyirəm. Amma ki belə baxıram ki Vinicius'dan çox davam. Düzəlməsə axırı Türkiyə çempionatına gəlir. Çox davam. Yox, Türkiyə çempionatı səviyyəsinə düşməyəcək. Yo Ərəbistana Çox gedir. yaxşı futbolçudur. Türkiyə çempionatından demişkən, Türkiyə çempionatı dedik. Vaxtımız da az qalıb yəqin ki. 3 böyüklərdən danışaq biraz. Sən bu mövsüm Qalatasaray-dan, Fənərdən nə gözləyirsən? Beşiktaşı demirəm indi. Beşiktaşdan. Qalatasarayın çempion olacağını yenə əminəm. Yəni çox da bir şey danışmaq dəymir ona, amma Qalatasaraya bəlkə çətinlik yaradacaq Fənərbağçanı demirəm. Tedesco tutuzdurub ha. Tedesco tutuzdurub amma Axırıncı oyunda da gördük ki, biraz daha sanki vaxt lazımdır. Biraz Nə daha, qədər biraz daha. Hə? nə qədər vaxt lazımdır? Yəni nə bilim, ən azından bu sezonu görək nə iş görür. Gələn sezona bəlkə nəsə Ona Saadettin Saranın Saadettin Saran da- inamın qazanmaq lazımdır. ay sağ ol. Bir tərəfdən o da var, təzə prezident, yeni rəhbərlik. Nə vaxt başlayır işə? Kim? Yeni rəhbərlik. Artıq başlayıb. Artıq başlayıb. İndi Fənərbağçadan danışmaq istəməzdim. Bir Fənərbağçaya hörmətsizlik kimi çıxmasın, amma Trabzonsporu daha çox ön plana qoyardım mən. Trabzonspor yaxşı forma. Trabzonspor hazırda Ondan yəni çox. çox mükəmməl forma yığıb, mükəmməl komanda var hazırda. Fatih Tekke də səhv etmirəmsə baş Fatih məşqçiləri. Tekke. Yəni özü də Trabzonsporun səhv etmirəmsə bir baxın. Həm Trabzon, həm Rubin Kazanın Ay əfsanə. sağ ol. Hə. Yəni çox gözəl komanda formalaşdırıb hazırki vəziyyətdə. İndi bilmirəm bu bir sezonluqdurmu, yoxsa davamlı şəkildə olacaqmı? Bu biraz sual altındadır. Biz onu görmək üçün elə bu ilin sonunda görməliyik. Daha sonra bu sezonun sonunda İnanmıram görməliyik. pis oynayıb bundan sonra. Gələn sezon üçün Hətta deyirəm. artıracaq yəqin ki, Hətta. artıracaq. Yəni baxaq görək çünki əsasən belə necə deyirlər, bir sezonluq parlayan heyət, ondan sonra gələn sezona artıq o əvvəlki performansı verə bilmir. Anadolu komandalarında. Anadolu komandaları elədir. Dağılırlar. Hə, mən də onu demək istəyirəm. Görək bu sezonluqdurmu, yoxsa artıq davamlı şəkildə bu davam eləyəcəkmi? Hazırda səhv eləmirəmsə ilk 4-lükdədir Trabzonspor. İkinci yerdədir. İkinci yerdədir, hə. Tam dəqiq pildə İlk demək istəmirəm. 4-dür. Qalatasaray, Trabzonspor, səhv eləmirəmsə orada Qaziantep də var. Var, hə. Burak Yılmazın İstəsən rəhbərliyində. baxarıq da. Burak Amma Yılmaz bununla da bu- yaxşı komanda formalaşdıra bilib. Samsun Spor da irəlidə ilk pillələrdədir. Samsun Beşiktaş geri qalır. Beşiktaş keçən günlərdə Qarabağın oynadığı gündə Bilirəm, Konya ilə Konya oynadı. ilə oynadı. Mən oyuna 2-0 baxırdım utdu, ya. hə. Sözü düşmüşkən Trabzonspor Eyüpsporu 1-0 hesabı ilə məğlub etməkdədir. Ağustonun 12-ci dəqiqədə vurduğu qola. Komanda minimal hesablı qələbələrlə xallar əldə eləyir. Biraz o məni düşündürür ki, bu komanda müdafiə oluna nə vaxta qədər nəticə Komandanın alacaq? özünün strategiyası bəlkə budur. Abdullah Avcı'nın dövründə də belə idi ki, Sonradan Başakşehirdə də çempion Başakşehirdə də görmüşdük. Abdullah Avcı da Okanburgdan əvvəl Başakşehir ancaq müdafiə tipli oyun göstərirdi. Normaldır. Bununla da əslində bir növ qabağa gedirsən, sonradan artıq sən necə deyirlər, taktikalı çözəndən sonra türklər demiş,
Artıq sən daha da qabağa gedə bilmirsən. Əvvəlki qədər qabağa gedə Taktikanı bilmirsən. dəyişməlisən ya da B planının cibində olmalısan. o baxımdan mən dünya futbolundan Diego Simeone misal gətirərdim. Artıq gördü müdafiə futbolu işə yaramır, başladı. Vallahi. Nisbi hücum oynamağa. Artıq hücum oynayır. Hər şey eləyir. Komandaların ölkəmizdə də kifayət qədər azarkeşi var. Türkiyə təmsilçilərinin həm də top klublarında bu klubların formalarını siz formatçı mağazalarından əldə edə bilərsiniz. Həmçinin bu komandaların rənglərinə uyğun geyimləri, tişörtləri və ya hudiləri öz dizaynınızda sifariş verib əldə edə bilərsiniz. Düşünürəm ki, artıq danışılası əlavə söhbət qaldımı ya, yox bilmirəm. Mövzu futbolçuya danışılacaq söhbət ömrümüzün sonuna qədər olar, amma ki, bu günlük məncə bu qədər kifayətdir. Kifayət edir. Çünki gələn dəfəki verilişə də daha çox enerjili çıxmağımız üçün lazımdır. Məncə də. Yekunlaşdırmaq lazımdır. Kanalımıza abunə olun, videonu bəyənib paylaşmağı unutmayın. Təşəkkür edirik. Sağ olun. Sağ ol.